sahipleriyle əhalinin sosial ihtiyaçlarını. Azərbaycanda bankların ciddi şəkildə həm kapitallaşma, həm də mənfəət əldə etmə problemi var. Bu sözleri Kanal 10-cu açıqlamasında Qubadivadoğlu bildirib. O, əlavə edib ki, ölkədə əsas aparıcı 4 bank var. Digər banklarda isə vəziyyət ürək açan deyil. Onun sözlərinə görə, vətəndaşlar götürdüyü yüksək faizli kreditləri vaxtında ödəyə bilmirlər. Bu da bank kapitalının azalmasına və bankın bağlanmasına gətirib çıxarır. Ətraflı öz dilindən dinləyək. Əvvəla qeyd edeyim ki, artıq bir neçə bankdır ki, davamlı olaraq xalis mənfəət əldə edə bilmir. Zərərlə işləyir bu bankların arasında. Baxmayaraq ki, aktivləri kifayət qədər çoxdur. Axis Bank var və eyni zamanda Avrasiya Bank var. O banklar arasında belə xalis mənfəəti az olanlardan biri Günay Bankdır. Eyni zamanda o banklar arasında Yapı Kredit Bankda xalis mənfəəti olmayan və zərərlə fəaliyyət göstərən bankların siyasındadır. Yəni, Muğan Bankın da vəziyyəti o qədər də ürək açan deyil. Turan Bankın da vəziyyəti o qədər də ürək açan deyil. Və digər banklar arasında da Bank VTB hər ikisinin vəziyyəti o qədər də yaxşı deyil. Vəziyyəti yaxşı olan banklar Azərbaycan Sənaye Bankıdır, Kapital Bankdır, Xalq Bankdır. Eyni zamanda vəziyyəti yaxşı olan banklar arasında biz təbii ki Azərbaycan Beynəlxalq Bankı və bir növ siyasi bankları göstərə bilərik. Digər bankların təsir olsun ki, vəziyyəti getdikcə ağırlaşır. Nəyə görə? Çünki bank kapitalında 3 dənə bankın, bank bazarında 3 dənə bankın əhəmiyyətli rolu var. Biri Azərbaycan Beynəlxalq Bankıdır, Kapital Bankdır və Paşa Bankdır. Demək olar ki, bu bankın ikisi birbaşa deyərdim ki, elə ailəyə məxsusdur. Söhbət Paşa Bankdan və Kapital Bankdan gedir. Azərbaycan Beynəlxalq Bankı da özəlləşdirməyə çıxarılır. Yəqin ki, onu da ailə özəlləşdirəcək və beləliklə Azərbaycanın bank bazarındakı kredit qoyuluşlarının, depozitlərin demək olar ki, 70-80%-nə nəzarət etmək imkanları yaranacaq. Və bu həm də digər bankların sıradan çıxması deməkdir. Və bugünləri bu digər bankların bu vəziyyətdə olmasının əsas səbəbi Azərbaycanda Kapital Bankın, Paşa Bankın, eyni zamanda Azərbaycan Beynəlxalq Bankının hakimiyyət tərəfindən dəstəklənməsi və hakimiyyət tərəfindən dövlət rüsumları və digər ödənişlərin birbaşa həmin banklarda həyata keçirilməsi ilə bağlıdır. O biri banklar təbii ki, bu rəqabətə dözə bilmirlər və gözlənilir ki, hətta yaxın zamanlarda bəzi banklar, bankların zamlama kapitalı aşağı düşsün. Çünki bankların böyük problemləri həm də borçlarla bağlıdır. Vaxtı keçmiş kredit borçları banklarda artır. Vaxtı keçmiş kredit borçlarının artması həm də bankların nizamlama kapitalının azalmasına gətirib çıxara bilər. Bir neçə bankın nizamlama kapitalı minimum səviyyədədir. Yəni bu hansı banklardır? Ziraiyyət Bankdır, eyni zamanda Bank Avrasiyadır və Azərtürk Bankdır. Azərtürk Bankın belədən təhlükəsini görmürəm, çünki Azərbaycan İnvestisiya Holdingi'nə veriblər. Amma mümkündür ki, bu dediyim banklarda balans nizamlama kapitalının aşağı düşməsi son nəticədə onların sıradan çıxmasına gətirib çıxarsın və bu bankların bağlanması ilə nəticələnsin. Yəni, Azərbaycanda qeyd elədiyim kimi ciddi şəkildə bankların həm kapitallaşma problemi var, həm də ki, mənfəət əldə etmə problemi var. Hər iki problemi yaradan əsas səbəblərdən biri bank bazarında inkişarçılıqdır və Paşa Bankın, Xalq Bankın, eyni zamanda Azərbaycan Beynəlxalq Bankın demək olar ki, bir əldən idarə olunmasıdır. Digər səbəbi isə Azərbaycandakı mövcud investisiya mühitidir, sahibkarlıq vəziyyətidir. Bugünləri krediti yüksək faizlə alanlar bunu qaytara bilmirlər və bu da bankların borçlarının, bankə olan borçlarının artımına gətirib çıxarır. Bankə olan borçlarının artımı son nəticədə təbii ki, bank kapitalının azalması ilə nəticələnir. Düzdür, bəzi banklar vaxtı keçmiş borçları hesabatlarına daxil eləmirlər. Çünki daxil eləsələr, onda gərək kapitallarını dağılatsınlar və bu da onların qarşısına qoyulan kapitalın təmərküzləşməsi probleminin yarada bilər və ona görə onlar bağlanma təhlükəsindən qorxaraq buna getmirlər. Amma gözlənilir ki, bəzi banklar qeyd elədiyim kimi indiki halda xalis mənfəəti olmayan banklar, yenə də Bank Avrasiya vəziyyəti ağırdır. Eyni zamanda vəziyyəti o qədər də yaxşı olmayan banklar var. Bu bankların içərisində Axis Bank var, bu bankların içərisində Turan Bank var.
Muğan Bank var və bu bankların içərisində eyni zamanda Yapı Kredit Bank var. Düzdür, Yapı Kredit Bank bağlanmayacaq, çünki Türkiyənin bankidir. Ziraət Bank var, Ziraət Bank da bağlanmayacaq. Azərtürk Bank da bağlanması gözlənilmir. Ola bilər ki, bağlansınlar, çıxıb geçsinlər öz ölkələrinə. Amma istənilən halda yaxın zamanlarda da yəqin ki, bir sıra bankların adını çəkdiyim vəziyyəti, maliyyə vəziyyəti, kapitallaşma səviyyəsi pis olan bankların və xalis mənfəəti artıq bir neçə rüqdü əldə edə bilməyən bankların problemləri daha da böyüksün və ona görə də həmin bankların lisensiyası ya geri alınsın, ya da onlara digər banklarla birləşmək təklifi irəli sürülsün. Yəni, bu da bank pazarında getirəcə insarsılığın güclənməsinə gətirib çıxaracaq. Vəziyyətimiz belədir, hər halda çətindir, mürəkkəbdir, amma çıxılmaz deyil. Ölkədəki mövcud resurslarla Azərbaycan xalqını təminatlı, maddi rifahlı bir xalqa çevirmək mümkündür. Sadəcə buna gərək hakimiyyətin bir istəyi olsun, siyasi iradəsi olsun, planı olsun, proqramı olsun. Təəssür olsun ki, bu istiqamətdə qərarlar birbaşa Prezident İlham Əliyev tərəfindən verilir və onun razılığı olmadan bir manat da nə qiymətləri qaldırmaq olar, nə bir məhsulun qiymətini qaldırmaq olar, nə də onun razılığı olmadan bir manat maaşları çoxaltmaq olar. Yəni, hamısı birbaşa İlham Əliyevin verdiyi özəl qərardır. Onun qərarı ilə də qiymətlər artır, onun qərarı ilə də maaşlar arta bilər.